Nəşriyyatı. 4-cü sinif məntiq, beyin gimnastikası kitabı, səhifə 10, sual 3. Uşaqlar, görürük ki, bizə burada çıxma əməli verilmişdir. Biz çıxma əməlimizi yerinə yetirməli, verilmiş şəkillərin yerinə yazılmalı olan ədədləri taparaq, digər əməlimizdə həmin ədədləri müvafiq fiqurların yerinə yerləşdirməli və bizə lazım olan sualı tapmalıyıq. Çıxma əməlimizi yerinə yetirməyə başlayaq. 7 çıx 5 bərabərdir 2. 14 çıx 6 bərabərdir 8. Deməli, 4-dən 6 çıxa bilmədiyimiz üçün 2 ədədindən onluq ayrılması üsulu ilə 1 onluq 4-ə verdik. Deməli, burada ədədimiz 1 qalmışdır. Daha əvvəl tapdığımız şəklin yerindəki ədədi buraya da yazırıq. Çünki bu fiqurlarımız eynidir. Burada bir ədədi qaldığı üçün yenə də 1-dən onluq ayrılması üsulu ilə bir ədədini 1-ə veririk. 11 çıx 2 bərabərdir 9. Deməli, ədədimiz 982. İndi tapdığımız bu ədədləri uyğun şəkillərin yerinə qoymalıyıq. 9, 2, 9, 9. Əməlimizi yerinə yetirməyə başlayaq. 9 vur 2, üstə gəl, 9 vur 9, bərabərdir. Əvvəlcə vurma əməlimizi yerinə yetirməyə başlayaq. 9 vur 2, bərabərdir 18. 18 üstə gəl, digər vurma əməlimiz 9 vur 9, 81. 18 üstə gəl, 81, bərabərdir. 8 üstə gəl, 1, 9. 1 üstə gəl, 8, 9. Cavabımız 99. Deməli, sual bərabərdir 99-a. Doğru cavab A bəndi. Daha çox video yükləməyimizi istəyirsinizsə, kanalımıza abunə olmağı və videolarımızı bəyənməyi unutmayın.